Azərbaycanın vətən müharibəsində əldə etdiyi qələbə regionda yeni reallıqlar yaradı. Bu reallıqlar isə yalnız Cənubi Qafqazın deyil, bütövlükdə Türkiyə və Rusiya başda olmaqla bütün region dövlətlərinin, eləcə də Türk dünyasının ümumi maraqlarına xidmət edir. Regionun əsas nəqliyyat xətti olacaq Zəngəzur dəhlizi də bu reallığın bir hissəsidir. 15-12-2021-ci il tarixli iki qardaş ölkə arasında, Türkiyə və Azərbaycan arasında imzalanan Şuşa bəyannaməsi, müttəfiqlik haqqında bəyannamə, əlbəttə ki, təkcə iki ölkənin müttəfiqlik bəyannaməsi ilə yanaşı region üçün çox əlamətdar bir hadisədir. Çünki qardaş Türkiyə artıq son illərdə dünya maştabında çox güclü və qüdrətli bir dövlətə çevrilmişdir. Eyni zamanda Azərbaycan da məhz parlaq qələbədən sonra vətən müharibəsində regionun ən güclü dövlətinə və regiona sülhü gətirən bir ölkəyə çevrilmişdir. Və bu baxımdan da iki ölkə arasında, qardaş ölkə arasında imzalanan Şuşa bəyannaməsi əlbəttə ki, tarixi bir hadisədir və region üçün gələcəkdə sülhün, əminamanlığın, inkişafın, tərəqqinin həyata keçiriləcək bir bəyannamədir. Çünki bu bəyannamə təkcə iki qardaş ölkənin inkişafına, tərəqqisinə xidmət etməklə yanaşı, vətən müharibəsindən sonra Azərbaycan tərəfindən yaradılan yeni geosiyasi reallığa tam uyğundur. Millət vəkilinin sözlərinə görə Azərbaycanın tarixi ərazisi olan Zəngəzurdan keçəcək və Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası və daha sonra Türkiyəni birləşdirəcək yeni dəhliz regionun nəqliyyat sektorunda olduqca böyük imkanlar yaradır. Əlbəttə ki, Zəngəzur dəhlizini biz zaman-zaman görürük ki, uzaq Çindən Avropanın ən ucqar ölkələrinə kimi çox maraqla gözləyirlər bu Zəngəzur dəhlizinin açılması. Çünki Zəngəzur dəhlizi təkcə bu region ölkələrinin inkişafına, tərəqqisinə xidmət etməyəcək. Bir daha deyirəm ki, daha böyük məkanı, Avrasiya məkanını özündə ehtiva edəcəkdir. Çünki Azərbaycan son illər apardığı uğurlu siyasət nəticəsində, cənab prezidentimizin yürütdüyü siyasət nəticəsində Azərbaycan bütövlükdə Avropanın enerji xəritəsini dəyişən bir ölkəyə çevrilmişdir. Eyni zamanda Azərbaycan çox əlverişli nəqliyyat dəhlizinə və logistika mərkəzinə çevrilmişdir ki, məhz Zəngəzur dəhlizi də bütövlükdə bu sferada olan bütün dəhlizləri özündə birləşdirərək həm region dövlətlərinin xidmət edəcəkdir, eyni zamanda bir daha deyirəm ki, uzaq Çindən ta Avropaya qədər bu Zəngəzur dəhlizinin əhəmiyyəti çox böyükdür. Cavid Osmanov onu da bildirdi ki, artıq Ermənistanın bir yolu qalıb. O da Azərbaycanla münasibətlərini yaxşılaşdırmaq, Azərbaycan və Türkiyəyə qarşı ərazi iddialarından əl çəkmək, altılıq platformaya qoşulmaq və Zəngəzur dəhlizinə töhfə vermək. Belə olmayacağı təqdirdə rəsmi İrəvan region ölkələri üçün yük olacaq.